İşçi aktarılır, kiraya ev var, İngiliz veya Rus dili kurslarına indirimler. Avtobus dayanacaklarında bu cür elanlara tez-tez rast gəlirik. Əslində isə bu elanların dayanacaklara yapıştırılması qanunla qadağandır. Xəbərdarlıq var, reklam və elanları dayanacaklara yapıştıranları hansı cəza gözləyir? Ətraflı sujetdə. Avtobus dayanacaklarının demək olar ki, bir çoxunda bu cür reklam və elanlar yapıştırılıb. Bu elanlar isə müxtəlifdir. Kurs elanları, iş elanları, kiraya ev vs. Müştəri qazanmağa çalışan şəxslər dayanacaklarda bu cür elanlar yapıştıraraq şəhərin görüntüsünə xələl gətirirlər. Nəticədə isə yaranan mənzərə heç də xoş olmur. Əslində dayanacaqların üzərində reklam və ya elan yerləşdirmək üçün xüsusi yer ayrılıb və bu yerlərdə reklam yerləşdirən şəxslər müəyyən ödəniş etməlidir. Amma bu işlə məşğul olanlar öz elan və reklamlarını adi kağızlara yazıb çap edərək dayanacaqlara yapışdırırlar və beləcə ödəniş etməkdən yayınırlar. Dayanacağa reklam yapışdırırlar, ancaq həmin reklamlar, belə deyək, dayanacağın pavilyonun zərər gətirir. Pis görsən, lövhələr olmalıdır da, harada. Bakı Şəhər Mənzil Kommunal Təsarifat Departamentindən bildirildi ki, dayanacaqların üzəri departamentin əməkdaşları tərəfindən mütəmadi olaraq təmizlənir, sözügedən elanlar qoparılır. Qanunvericiliyə əsasən isə dövlət əmlakının zədələnməsi və yararsız hala salınması qadağandır. Açıq məkanlarda reklam haqqında qanunvericiliyin pozulmasına görə fiziki şəxslər 300 manatdan 500 manata dək, vəzifəli şəxslər 1500 manatdan 2500 manata dək, hüquqi şəxslər isə 5000 manatdan 10000 manata dək cərimə edilir. Ağcəl Əsgərli, Rahil Bəhluzadə, ATV Xəbər.